Dostlar, salam, hər vaxtınız xeyir olsun. Deməli, redaction-dan bağlı, səhv eləmirəmsə, 3 video çəkmişdim, 3-ünü də sildim. Dedim, elə bunun özünü də bir reduce eləyə geçsin də, redaction-dan bir dənə də redaction formalaşdıraq, görək başımıza nə gəlir. Buradakıların çoxu çox xırdaydı, xırdaçılıq idi, belə deyək. Mənasız temalar idi, dedim, bir onları bir-bir ələkdən keçirək, filtr eləyək. Və qarşınıza belə bir şey çıxardaq. Sadəcə adverb clause, yəni zərf budaq cümlələri belə deyək. Bir də relative clause, adjective clause da deyirlər buna, təyin budaq cümlələri. Adverb clause-lardan saxladım zaman budaq cümləsi, bir də səbəb budaq cümləsi. Relative də demək olar yerindədir. Biraz orasına burasına əl gəzdirmişəm və salam. Sürətli şəkildə gedək. Adverb clause-larda zamanlarda biz while, when, before, after, bir de since ile bağlı reductionlara bakacak. Okay. Düzelme forması çok asandı. Bu budak cümlelerin hamısında reduction yalnız bir halda baş verebilir. Baş ve budak cümlenin müptedası eyni şəxs olduğu zaman. Okay. Baş və budaq cümlənin mübtədası eyni şəxsdirsə, reduction baş verəcək. Yox, fərqli şəxsdirsə, reduction ola bilməz. Əvvəlcə while-dan başlayaq. Əgər while-dan sonra gələn cümlə məlum növdədirsə, o zaman biz nə edirik? V-ing-dən istifadə edirik. Yəni, verb-ing, yəni participle one. Yox, while-dan sonra gələn cümlə məçhuldadırsa, o zaman biz verb 3, yəni participle 2-dan istifadə edəcəyik və salam. Bu when-də də eynidir, before-da da eynidir, after-da da eynidir, since-də də eynidir. Sadəcə biz participle 2-nu bir while-dan verəcəyik, bir də when-dan. Getdik. Deməli, nə eynidir? While I was walking to class, dərsə gedərkən. I ran into an old friend. Köhnə bir dostla görüşdüm, rastlaşdım. Birinci qayda. Mübtada hər nədirsə, while-dan sonra gələn mübtadanı silirəm. İkinci qayda. Zamanın hansı zamandadırsa, tutalım davam edici zamanda, o zaman köməkçi feili sil. Və belə bir şey alırsın. While walking to class. Okay? Yox, orada köməkçi feil yoxdursa, simple zaman veribsə, yenə də həmin simple zamanı keçirəsiz feil ing-yə. Amma mübtədanın silmək şərtində. Nə aldıq? While walking to class, I ran into an old friend. Hətta burdan siz while-ı da yiyə bilərsiniz. Okay? While, sorry, walking to class, dərsə gedərkən, gedəndə, I ran into an old friend. Köhnə bir dostumla rastlaşdım. Okay? Sadədir, sadədir. Yox, əgər while-dan sonra gələn cümlə məçhulda işlənibsə, yenə də mübtədanı atırıq, köməkçi feili atırıq, ataq. Bəs salam. Participle 2-nu saxlayırıq. While asked, he paid no attention. Yəni, demək istəyir ki, while he was asked, ondan soruşulanda fikir vermədi. Heç bir əhəmiyyət vermədi. Okay? While-dan sonra məlum növ gəlirsə, mübtədanı köməkçi feili atıram, feilimizi, xəbərimizin feilini feil ayıncı şəklində verim. Və yaxud burada siz while-ı da silə bilərsiniz. Yox, while-dan sonra məhsul növ gəlirsə, mübtəda və köməkçi feili atın, participle 2-nu saxlayın. Okay? Yəni, while-dan sonra participle 1 nə zaman qoyuruq? While-dan sonra participle 2 nə zaman qoyuruq? While-dan sonra məlum növ, onu da keçirik participle 1-a. While-dan sonra məhsul növ, onu da keçirik participle 2-ya. Bayağı bir cümlə işlətdim. Dedim ki, baş və budaq cümlənin mübtədası fərqlidirsə, reduction baş vermir. While the teacher was lecturing to the class, I fell asleep. Burada ayrı şəxslər, müəllim və mən. Müəllim dərsini keçəndə mən yatdım. O reduction eləyə bilməyəcək. Ya da while watching TV last night,
Dünən gecə televizora baxanda, baxarkən the phone rang. Telefon zəng çaldı. İndi mən belə tərcümə elədim. Əslində bu da while I was watching-dir. Bunu da biz reduction eləyə bilməliyik. Çünki mübtədalar nədir? Fərqlidir. Keçək when-ə. When-də də eyni şey baş verir. Baş və budaq cümlənin mübtədası eyni şəxs olmalıdır. 2. When-dən sonra məlum növ gəlirsə, mübtədanı atırıq. Köməkçi feil varsa atırıq. Feilimiz hansı zamandadırsa, tutalım. Davam edici zamanda deyil, simple zamanların birindədirsə, o zaman feilimizə ing əlavə edirik. When cooking. Hətta buradan biz when-i götürə də bilərik. Bəzi feillərdə olur. Yəni, bəzi kontekstlərdə olur. İndi göstərəcəm. Okay. Məsələn, aşağıdakı cümlə. When I was walking, yenə mübtədanı və köməkçi feili yiyək ki, acmışıq. Hətta when-in özünü də yiyə bilərsiniz. Əssalam. Walking to school. Okay. Məktəbə gedərkən, gedəndə. Bir növ while-la nədir? Sinonimdir. Hətta when-in upon, on adında bir sinonimi də var. Məsələn, when I reach. Neyini? When-dən sonra dedik ki, məlum növ gəlirsə, mübtədanı silirik. Əgər köməkçi feil varsa, onu da silirik. Feilimizə ing əlavə edirik. Ondan participle one əmələ gətiririk. Bu halda biz when-i də silə bilərik. Bu cür də verə bilərik. Qarşısına on da verə bilərik. Və yaxud qarşısına upon da verə bilərik. Eyni şeydir. Okay. Baxaq, tərcümə eləyək. When I reach the age of 18, 18 yaşıma çatanda, I can get my driver license. Sürücü vəsiqəmi ala bilərəm, əldə eləyə bilərəm. When reaching, upon reaching, on reaching, sadəcə reaching. Okay, hamısı eyni şeydir. 18 yaşıma çatan da. Yox, əgər yoldaşlar, when-dən sonra gələn cümlə məhsuldadırsa, while-da neynidir? Eyni şey. O zaman mübtəda və köməkçi feili silirik. Participle 2-nu saxlayırıq. Və salam. When asked, bunu qaranlıqdan çıxaraq, nəyəsə, sonra çıxardarıq. Dedim, işıqlı dünyaya çıxardım bunu. Çıxardaq görək. Əla, işıqlı dünyaya çıxartdıq. When asked. Əslində bu nə deməkdir? When you are asked. Okay? Əla. Deməli, yoldaşlar, nə başa düşdük? When-dən sonra məlum növ gəlirsə əgər, mübtədanı sildik. Sadəcə feilimizə nə əlavə elədik? Əgər davam edici zamanda deyilsə, yəni orada ing-si yoxsa feilə, əlavə eləyəcək nə? ing. Okay? Sadədir, sadədir. Və yaxud, burada var idi, düzəldək onu. Deyir ki, when I was walking. Biz nə elərik burada? I was-ı sildik. When walking, hətta dedi ki, when-i də nə eləyə bilirik? Silə bilirik. Tamam mı? Yəni, sadəcə walking to school. Belə də verə bilərəm. Və yaxud dedi ki, when-dən sonra məhsul növ gəlirsə, o zaman mübtada və köməkçi feili də silirik və salam. Məsələ kapanmışdır. Amma yenə də deyirəm, baş cümlə və budaq cümlənin mübtədaları eyni olmalı. Və salam. Fərqli olacaqsa, reduction olmayacaq. Before-da da eyni şey. Before-dan sonra məlum növ verəcək ki, biz verməyəcək, verən verəcək. Yenə də neyniyəcəksiniz? Mübtədanı silirsiniz. Feil fərqi yoxdur. Hansı zamanda olur olsun, biz onu participle 1-a çevirəcək və salam. Okay. Yəni, sağdakı cümləni biz nə elədik? Aldıq. Before I left for work, işə getmədən öncə. Ya da before leaving for work, işə getmədən öncə. After-da da. Sizə biraz qarışıq gələ bilər, amma eyni şey. After-dan da sonra məlum növ gəlir. Tamam mı? Gəlirsə nə eləyir? Mübtədanı silirik. Feilimizə ing əlavə eləyirik. After finishing. Hətta after-ı verməyə də bilərik. Sadəcə finishing. Finishing his work.
Peter went to bed. İşini bitirip ya da bitirenden sonra neylədi? Yatmağa getdi. Okay. Bunu daha nə cür verə bilərik? Aşağıdakı kimi. After he had finished his work, işini bitirəndən sonra Peter went to bed, yatmağa getdi. Niyə? He had, bab yuxarıda yazmışıq. Having verb 3-ə çevirəcək. He had finished, yəni bu cümləni having verb 3-ə çevirəcək. He-ni sildim. Tamam mı? Had finished, okay, bunu eləyirəm. Having zaten verb 3 yerindədir. Əssalam. Okay. Burada after'ı silə də bilərsiniz, verə də bilərsiniz. Bu qədər sadə. Və qətiyyən after finishing və after having finished arasında heç bir məna fərqi yoxdur. Və nəhayət since. Since-də də. Since-dən sonra məlum növ verirlər. Ki, məçul da ola bilər. Yəni, demirəm. Okay, məçul da olsa, yenə də necə while-da, necə when-də elə verəcək. Sadəcə bu cür example-la, yəni kitabda və materialda olmadığına görə mən də vermirəm. Yəni, çox xırdalamağa da ehtiyac yoxdur. Okay. Nəysə, məlum növ gəldi. O zaman nə edirik? Mübtədanı. Silirik. Since came? No. Üzəri nə edirik? Mübtədanı silirik. Feilimizə sadəcə bir dənə ing əlavə edirik. Məsələni bağlayırıq. Since coming to this country, bu ölkəyə gələndən bəri, she has made many friends. O, çoxlu dost qazanır. Yəni, söhbət Maria'dan getdiyinə görə, İndi bura şi verməyək, elə bunu Maria eləyək ki, söhbətin kimdən getdiyini bilək. Bunu orijinala qaytarsam, məsələ belə olacaq. Since she came to this country, Maria has made many friends. Bu qədər sadə. Gəlin səbəbə də baxaq, məsələni bağlayaq. Because-la əzdə vəziyyət bir balaca fərqlidir. Fərqli deyil əslində daha asandır. Niyə? Çünki siz burada bağlayıcında silirsiniz. While da, when da, before, after, since bunlarla bağlayıcını silməliyik. Sadəcə mübtədanı atdıq, xəbərimizi fail ing və ya fail ed-yə çevirdik. Burada nə edəcək? Təbii ki, because as-dən sonra məlum növ verəcək. Tamam, əla. Onda nə edəcək? Bağlayıcını da silirik, mübtədanı silirik, sildim müəllim. Heç nə, failimiz Hər nə zamandadsa, yetər ki, məlum olsun. Sonra bir dənə ayıncı. Əssalam. Söhbət bağlandı. Okey. Əzdə nə edirik? Əzdə də eyni şey. Bağlayıcı, mübtada, silindi. Fəlimiz hansı zamandadır? Fərq eləmir. Sonra bir dənə ayıncı. Okey. Bəs inkarda yenə eyni şeydir. Bağlayıcını sildi. Mübtadanı sildi. Didn't do, don't do, doesn't do fərq eləmir. Bunun yerinə not verirsiniz. Fəlimizə də bir dənə yenə ing məsələ kapanmışdır. It's out of the question. Okay. Needing some money to buy a book. Deyir, kitab almaq üçün buna ehtiyac olduğuna görə. Lacking the necessary qualifikations. Lazımi keyfiyyətlərə malik olmadığına görə. Belə tərcümə edir. Not knowing what to do. Nə edəcəyini bilmədiyi üçün. Okay. Bir də burada xırda bir şey var. Deyir, budaq cümlədəki hərəkət baş cümlədən əvvəl baş veribsə. Budaq hansıdır? Bağlayıcıya bitişən cümlə. As I had seen that movie before. As I have seen that movie before. Budaq cümlədəki hərəkət baş cümlədən əvvəl baş veribsə, o zaman budaq cümləmizi biz participle verb-ə çevirəndə having verb 3-lə verəcəyik. Okay. Having verb, which yenə də eyni məna ifadə edəcək. Yenə nə edirik? Bağlayıcını silirik, mübtədanı silirik. Had seen isə onu eləyirik. Having seen. Vəssalam. Seen yerindədir zaten. Aşağıda, as I have seen, mübtədayla bağlayıcını sildim. Having elədim. Having. Having seen that movie. Bu üçün onu əvvəllər gördüyüm üçün. Baxmaq istəmirəm yenidən, baxmaq istəmədim yenidən. Vəssalam, bu qədər sadə. Hə, bir də sonuncu bu qaldı. Gəlin buna da bax. Əgər, because as fərq eləmir, bu bağlayıcılardan sonra gələn
Baxın, gələn cümləmi, yəni budaq cümləmin xəbəri sadəcə to be forması ilə, belə deyək, am, is, are, was, were, to be-nin formaları ilə ifadə olunubsa, o zaman bağlayıcı dağıtılır, mübtəda dağıtılır, həmin o to be-nin formasını being eləyəcəksiniz. Bu qədər sadə. Okay? Because he is olacaq nə? Because silindi. He silindi. Is-i çevirəcəyik nəyə? Being-ə. Əssalam. Okay? Əgər desək, because he is not desəkdi, onda not being eləyəcəkdir. Aşağıda da. Because she bağlayıcı və nə? Mübtada gedir. Okay? To be-nin forması was-dur. Bəli, onu being eləyəcək. Okay? Hətta deyir ki, bu cümlədə, being-i verməyə də biləz. Unable to afford a car, she bought a bike. Okay? Pula çatmadığı üçün maşın almağa, o neylədi? Velosiped aldı. Və salam. Bu qədər sadə. Sağ olun, var olun.